Ədliyyə Nazirliyinin penitensiyar xidmətinin mühafizə alayının hərbi qulluqçusu əsgər Cəfərov Kənan Bəhmənoğlunun odlu silahdan atəş açmaqla özünə xəsarət yetirməsi barədə Bakı Hərbi Prokurorluğuna məlumat daxil olub. Bu barədə Hərbi Prokurorluğun mətbuat xidmətindən bildirilib. Fakt üzrə Bakı Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilib, müvafiq ekspertiziyalar təyin edilib və təxirə salınma zəruri istintaq hərəkətləri həyata keçirilib. Daxil olmuş məlumat əsasında Bakı Hərbi Prokurorluğunun və Azərbaycan Respublikası Hərbi Prokurorluğunun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş, iş üçün əhəmiyyət kəsb edən predmetlər maddi sübut kimi götürülmüş, zatlar alınmış və digər hərəkətlər icra edilmişdir. Fakt üzrə Bakı Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 125-ci, yəni özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılaraq şahidlər dindirilmiş, müvafiq ekspertizalar təyin edilmiş və təxirə salınma zəruri istintaq hərəkətləri həyata keçirilmişdir. Hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi təmin olunacaqdır.